vaxt ayırdığınız üçün sizə təşəkkür edirik. Və istəyirəm söhbətimizə bir tarixi keçmişimizə nəzər salmaqla başlayaq. 1990-cı ilin iyul ayında, məhz həmin dövrdə rəhmətlik Ulu Öndər Heydər Əliyev Bakıya qayıtmaq qərarını vermişdi. Baxmayaraq ki, çox çətin bir məqam. Necə xatırlayırsınız o dövrü? Onlar hamısı hər gün, hər saat mənim xatirimdədir. Və onları bu Nauka İstinli kitabında yazmışıq. Özdəki təəssüflər olsun ki, Elmirə Axındova da orada iştirak eləyibdi. Onun yazılmasında. O tərtibçilər oradadır. Eleonora Qazibəyova, Elmirə Axındova, bir də Belyavski, Utra Rusiya, Rusiyanın Utra Rusiya qəzetinin baş redaktoru. Çox görkəmli, layiqli jurnalist idi. Onlar hamısı orada əks olunubdur. Və bu indi sonra onu mən qeyd edərəm ki, Qarbaşovun hakimiyyətə gəlməyi ümumiyyətcə çox belə faciələr gətirdir, çox təəccüblü oldu. Bu ilkçilik siyasət aparırdı. Bu bütün dünyada bu qadağan olunan, mübarizə aparan ilkçilik və xüsusilə ki, kommunist rejimində, kommunist partiyasının ideologiyasında buna böyük nifrət var idi, yol verilməz idi. İşçilik nədən ibarət idi? O, müsəlman mənşəli müsəlmanlara qarşı böyük bir təxribatlar apardı. Baxın, Şərəf Rəşidov, Kunayev, Usub Əliyev, Əliyev və ilaxır. Bu müsəlman respublikaların başçılarını nahaq yerə belənçi yalanlan günahlandırmaq, bunları ləkələmək, bunları işdən kənarlaşdırmaq. O vaxtlarısı Heydər Əliyevə qarşı bu ədalətsiz kampaniyalar başlayanlar, həmişə onu yazılanlara cavab vermişəm, ya Azərbaycanın mətbuatında, ya da ki, İttifaqın mətbuatında yazılanlara. Hamısına tutarlı cavab vermişəm. Xüsusilə onun həmən o Belyavskinin Utro Rusiyada bir məqaləsi çıxdı. İstirilmə papuloşudum. Yəni ki ətrafına. Ki yəni ki ətraflara güllə atmayın. Özünə gücünüz çatmır, bir şey eləyənmirsiniz. Heydər Əliyevdən o qədər bir şey tapanmırlar. Onun ailəsinə, qohumlarına və ilaxına ləkə yaxmağına. Ən dəhşətlisi gəldi bu yanvar bu faciəsi burada. Ki Heydər Əliyev səhərsi günü getdi səfirlikdə Azərbaycan nümayəndəliyində kəskin çıxış elədi və onlara böyük ittiham verdi rəhbərliyə. Ondan sonra başladılar bu daha da hücuma keçməyə. Və bu demək 20-si yanvar, fevralın 4-də Pravda qəzetində məqalə çıxdı. Əliyev şinə plaş baslatqımı verəminin. Qəzeti götürdüm, oxudum. Bunlar hamısı böyükdən yalan və imza atır tibb elmləri doktoru Əfəndiyev. Əfəndiyev şimdi tevzi ilə mən onu tapdım, görüşdük. Dedi, bunu mən yazmamışım. Lap yaxşı, onu da yaz. Yazdı hər yana, birinci növbədə Pravda qəzetinə. Ondan sonra Moskvaya rəhbər orqanlara, Ali Sovetə, Heydər Əliyevin özünə, buradakı əsas qəzetlərə, hamısı Nauka İstinlidə onun kiseriksi vardı. Və zəng elədim Heydərə, dedim aldır, aldım, dedi, bir də fototelqramı. Fototelqramı da göndərdik. Beləliklə, Pravda qəzetinin şöbə müdürü durdu, gəldi Bakıya. Yığıldılar, onu hamısını ispat elədilər ki, bunlar yalandı. Əfəndiyev dedi, bunu mən yazmamışam. Belə elədi. Pravda qəzeti tarixində birinci dəfə təkzibat verdi. Bu 70 illik Sovet dövründə Pravda qəzeti ömründə birinci dəfə təkzibat verdi. 90-cı il Heydər Əliyevin daha qalmağı mümkün olmadı. İndi gəlmək lazımdır. Gəlmək lazımdır, bu formu zəhləşirdik, planlaşdırırdıq. Bir gün Bəxtiyar Vahabzadə zəng elədi, dedi, Canan, görüşmək lazımdır. Gəldi, Sabir bağında görüşdük, elə heykəlin yanında bir oturduq skəməkədə.
Dedi ki, bak, o bilirler de bunu hamısını Milli Təhlükəsizlik Naziri qulaq asır. Bəs belə, demək bunlar bilirler, mən Heydər Əliyevlə danışıram, burada planlaşırıq və ilə axıra ki, Heydər Əliyevin Bakıya, Azərbaycana gəlmək məsələsidir. Ki, bu aman günüdür, gəlsə bunu elə təyyarənin tarafında vuracaqlar. Bax ki, sən yaxınsan, belə elə. Məndən demək, mən bilirəm. İndi mən təhkarıma necə qərar çıxardım. Gedim deyim, gəl günə bunu vursunlar. Mən olurum günahkar. Deyim, gəlmə, bu orada qalanmır, gəlmək lazımdır. Orada hər cürə, orada da hər cürə şey ola bilər. Bu ölüm və ölüm, Şekspirin məsələsi. Bu Əjdər Xanbabayev çox fəal iştirak eləyirdi. Çox yaxınlığımız yox idi, belə mərd aparırdı özünü. Bununla zəhləşdim, getdim Azərnəşirə. Götür-qoy elədik, axırda dedi ki, zəng eləyək Heydər Əliyev ki, gəlsin demək. Qayıtdım evə, xanım dedi ki, Əjdər zəng eləmişdi. Zəng elədim ora Azərnəşirə. Dedilər ki, getdi indi. Hara getdi? Nəşriyyət komitəsinə. Bu da yaxındadır. Oranın telefonunu tapdım, zəng elədim. Dedilər ki, buradaydı, getdi evə. Evin telefonunu bilmirəm. Yenə Bəxtiyarə zəng elədim, telefonum verdi, ev telefonu. Ora zəng elədim, bir qadın götürdü, öldürdülər, atdı yerə belə dəli kimi. Bir də zəng elədim, Bəxtiyarə. Dedim, belə-belə xanım. Dedi, yox, arvadı ölübdür. Dedim, bir qadın səsi idi də. Dedi, mən örgənərəm. Bir də örgəndi, mənə zəng elədi ki, bəli, bunu vuruplar. Demək, bu, o deməkdir ki, elə buradanca güdüblər hamısını, bunları nəyə təfsilatı ilə danışır. Bütün hər dəqiqəsinə kimi danışıqlarımızı. Biz ki, Heydər Əliyevə dedik, gəl qətiyyətinə, demək gələcək, bizik. Demək, elə buradanca qurulmuş işidir. Bunu adi adam eləyənməzdir. Bunu hamısı Qarbaçov, Mütəllibov, və milli təhlükəsizdir. Ya orada da, burada da. Hə, elə burada da Əjdəri öldürün ki, göz dağı olsun, orada Heydər Əliyev çəkilsin, otursun yerinə, burada da Cəlal Əliyev. 90-cı yıl ayında rəhmətli Heydər Əliyev ki, qəfil arasındakı gələm artıq. Bəli. Siz onu qarşılayan insan oldunuz, həmin o anlarınca necə xatırısı yox? Bəli, ondan elə həmən o gecəsi, elə o vaxtı Heydəri zəng elədi. Ki, bəs belə, ki, sabah ilham gəlir. Dedim, hara gəlir? Belə-belə Əjdəri öldürdülər, ona da xəbər çatdı, belə qaldı. Qaldı, ondan sonra bir neçə dəfə planlaşdırdıq, sonra Heydər Əliyev də partiyadan çıxdı. 90-cı ildə mən də partiyadan çıxmışdım. Ondan sonra axırı ki, bir-iki dəfə də belə imitasiya elədik. Axırı ki, demək, 20-sində qəti, bu 20-si iyulda gəlir. Gəlir, hamısı necə deyir o əsərin qəhrəmanı yaxşı çıxması mən idim, koordinator da mən idim, müəyyən adamlarla əlaqə və ilə axıra əlaqə saxladım, yaratdım ki, filan reislən filan bax gəlir və gəlin. Gəldik aeroporta. Belə təxminən deyərəm bir aşağı-yuxarı 30 nəfər bizim adamları idilər. Gəldik, cəmaat durubdu. Gördüm, bir neçə də nəfər belə durubdu burada, əllərində. Gəldim, o Məştəğanın o cahil Tofiq deyirdilər, Seyfəl Babayevin, o, Nəsimi Bazarının bazarkomu, sonra Ağa var idi, sonra da Mütəllibov onu deputat eləmişdi. Bunlar o Məştəğanın belənsi adamları idilər. İki üç əlində beləcə kardon faneri nəndə belə tutmuşdu bir laf ortada biri. Gəldim, durdum düz bax belə 30-40 sm onun aralığında belə buna baxdım zəhminə. Əsirdi beləcə. Ondan sonra danışdıq. Gördük ki, bunlar durublar burada. Biz istəmədik, çıxıb buradan rastlaşmağa bunları. Əsas orada figuralardan Rəfail Allahverdiyev idi. Mənim də xidmət maşınım var idi, amma qalmışdı orada.
Danışdıq, bir maşını bıraksınlar içeriye. Rəfail Allahverdiyevin maşını keçdi içeri. Gəldi, təyyarı dayandı, trapı qoydular. Elə Heydər Əliyev birinci çıxdı. Maşını vermişik düz trapın yanına. Çıxan kimi bir iki sumka əlində. Hə, tez maşına, yox belə elə, mən görüşmək istəyirəm. Dedi, yox, o dedi, o adamlar bunlar lazım deyil. Tez otur, tez otur. Oturdu, çıxdıq. Arxa tərəfdən, o biniyə gedən, o tərəfdən böyük darvaza var. O bak, başlı maşınalıq idi oralar. O darvazadan çıxan, elə çatanda bir zil maşın, o yük boşaldı, özünü yükü boşaldı. Gəldi birdən, girdi ora. Özə tez düşdü, kapotu açdı ki, güya maşın xarab. Mən istədim düşəm, bununla acıqlanam, savaşam. Siz bu sürücü sürdü. O Rəfail ilə ikimiz də təəccüb edirdi ki, bu sürücü necə oradan çıxdı, oradan maşın çıxartmıyor. Özə xəndək var idi belə. Oradan çıxdı, gəldik, bu indi ki, şəhərdən yol gəlir, ya təzə o aeroport yolu yol ayrıcında. Ora biraz qalmış, gördük bununla köhnə külüş Moskviç idi, Jiguli idi, bir 3-4 maşın bərk gedirlər ki, ora xəbər tutublar ki, biz oradan çıxırıq. Amma daha hiç çatanmadılar. Oradan gəldi evə. Vəssalam. O maşında olubdu Heydər Əliyev, Rəfail Allahverdiyev, bir də Cəlal Əliyev. Bir də sürücü Adil addı. İndi iş burasındadır ki, Rəfail də rəhmətə getdi. Mən elə bu qəzet çıxandan sonra soraqlaşdım, dedilər, o sürücü Adil də rəhmətə gedibdir. İndi bu avantürüstlər, fırıldaqçılar, min bir sifətdilər, çıxıblar ortaya. Bu oldu demək, iyulun 20-si. Bax, burada da hamısı. 20-si gəlib, getdi evə, axşam üstüdür. Səhər dedi, gedirəm Şəhidlər xiyabanına. Bax, budur, baxın. Bax, Şəhidlər xiyabanı nə günü idi və kimlər var idi orada? Bən niyə gəlməmişdilər? Əgər onlar gəliblər, qarşılayıblar, biliblərsə, getdik bizim İstiqlaliyyət küçəsində, o Yaşıl Teatrdan yan-yan orada, o evdə. Səhər də durdu. Bu kişi necə ki onu belə məyus eləmişdi o yanvar qırğını, dedi, gedirəm ora. Bu budur, Şəhidlər xiyabanı bu gündə. Bu da mənim öz fotomdur, nadir fotolardır. Heç kəs də yoxdur. Bu da Heydər Əliyev. Gələydilər, yığılaydılar da başına bəs. Mən onun adını çəkmək istəmirəm, o Elmiranın o yazdığını. Eləncə çirkin ünsürlər, gör indi nə əxlaqsızlıq eləyirlər. Sən gəlmişdinsə aeroporta, qarşılamışdınsa, bəs niyə gəlmədin? Niyə getmədin, niyə müşahidə eləmədin Heydər Əliyevi? Getdik şəhidlərin məzarını ziyarət elədi. Ondan sonra gəldik Naxçıvana. Canım, muadları çəkilən insanların heç biri yox idi da aeroporta. Xeyrə, dedim də. Ancaq siz deyirsiniz. Gələydi də, gələydi, bax, gələydi, bax, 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 gördüm, bax, bini duraydı. Ondan sonra da ki, 22-sində də tezdən getdik, gəldik, bax, cəmaat yığıldı, bacım Sürənin həyətidir. Ha, budur. Budur, Hüseyin Cavidin məzarı. Bunlar, o birisi günlərdir ki, getmişik o görüşlərə, kətlərə, cəhriyə. Çox möhtəşəm izdiham. Bax, izdiham budur. Bax, budur.